Verilişin sponsorları Modern Hospital və Bello yuyucu vasitələri. Salam, hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Sağlıq olsun növbəti buraxılışı efirdədir. Həmiş olduğu kimi, bugün də verilişimizə başlamamışdan əvvəl bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq olsun proqramına Modern Hospitalın baş sponsoru ilə baxırsınız. Modern Hospital Özəl Xəstəxanası tibbin ən yeni nailiyyətləri ilə xalqımızın xidmətindədir. Dünya standartlarına cavab verən hər növ müasir avadanlıqlar, bütün növ müayinə və müalicələr, laborator təhlillər, təcili tibbi yardım, təbabətin modern ünvanı Modern Hospital. Eləcə də verilişimizin digər sponsoru Bello yuyucu vasitələridir. Bello yuyucu vasitələri əsl Azərbaycan məhsulu olmaqla yanaşı, sizin şəxsi gigiyenanızın təmizliyinə 100% zəmanət verir. Bello yuyucu vasitələri qabaqcıl Avropa texnologiyaları təchiz olunmuş müəssisələrdə hazırlanır. Bello məhsulları sizin evinizin hər bir köşəsindədir. Ləkələrlə mübarizədə sizin və paltar yuyan maşınınızın ən yaxın köməkçisi Bello vücud tozları çamaşırlarınızı təmizlik, təravət və gözəlliyi bəxşəcək. Bello, təravəti hiss edin. Bugünkü mövzumuz endokrinologiya həsr edilib. Bilirsiniz ki, endokrinologiya tibbin çox böyük bir sahəsidir. Endokrinologiya elə bir sahədir ki, bütün orqanlara, hətta o orqanlar endokrin vəzlər olmasa belə bilavasitə təsir eləyir. Ona görə də bir sıra xəstəliklərin yaranmasının məhz səbəbi endokrin statusun pozulmasıdır. Məhz bununla əlaqədar olaraq bugün bir sıra maraqlı mövzular ətrafında danışaraq sizi məlumatlandırmaq istəyirik. Mövzumuz tip 2 şəkərli diabet və ağırlaşmalarıdır. Mövzumuza keçməzdən əvvəl şəkər xəstəliyi haqqında ümumi məlumat vermək istəyərdim. Şəkər xəstəliyi, şəkərli diabet, qanda şəkərin xroniki olaraq yüksək olması və bunun nəticəsində orqanlarda, toxumalarda əmələ gələn zədələnmədir, təşkilərdir. Şəkər xəstəliyinə indi bütün dünyada xəstəlik olaraq yanaşılmır. Artıq şəkərli diabet xəstəlik yox, insanların normal həyat tərzinə çevrilib. Çünki şəkərin qanda yüksəlməsi hələ bir xəstəlik formalaşıb demək deyil. Şəkər hüceyrələrin qidasıdır. Necə ki, biz gündəlik həyatımızda yemək yiyib sağlam yaşayırıq. Yəni eyni hüceyrə də şəkəri almalıdır, şəkərlə qidalanmalıdır ki, sağlam yaşasın. Yəni demək istəyirəm ki, biz necə ki canlılar olaraq qidalanırıq, hüceyrə də bizim ən kiçik canlı quruluş vahidimizdir. Bədənimiz milyardlarla hüceyrələrdən təşkil olunub və onların sağlam qalması bizim sağlam yaşamamız deməkdir. Biz müxtəlif qidalarla qidalana bilirik, amma hüceyrənin yeməyi əsas etibarilə şəkərdir. Hüceyrə şəkəri insulin daşıyıcılığı ilə alır. Yəni bu nə deməkdir? Biz bədənə qanımıza şəkər normadan artıq yığılanda bədən insulin hormonunu hazırlayır. İnsulin hormonu salgılayır, ifraz edir və o insulin qandakı artıq şəkəri hüceyrəyə daşıyır. Hüceyrə bir qapalı ev kimi, yəni yalnız insulinə cavab olaraq o şəkəri içəri ala bilir. Əgər bu proses, bu mexanizm normada gedərsə, yəni biz hər yemək yeyəndən sonra qanda yüksələn şəkəri insulin hüceyrəyə daşıyarsa, o zaman qandakı şəkər də normal olur, hüceyrə də vaxtında yeməyini yemiş olur. Xəstəlik o zaman yaranır ki, hüceyrə vaxtaşırı qanda şəkərin yüksək olub, insulinin işləməməyi səbəbindən vaxtaşırı ac qalır. Yəni, bu uzun müddətli bir prosesdir. Ac qaldıqca hüceyrə əvvəl öz fəaliyyətini zəiflədir, yəni işini, həyatını zəif, fəaliyyətini zəif yerinə yetirə bilir. Bir müddət sonra hüceyrələrin bir qrupu məhv olur. Bu geri dönməz dəyişiklik artıq şəkərli diabetin ağırlaşması, yəni şəkərli diabetin yaratdığı xəstəlik adlanır. Burada şəkərli diabetin yaranmasında əsas mexanizm insulinin keyfiyyət pozğunluğudur. Tip 1, tip 2 şəkərli diabet ayrımı insulinin miqdar və keyfiyyət dəyişikliyinə görə ayrılır. Əgər insulinin miqdarında, kəmiyyətində pozğunluq varsa, yəni bədən insulin hazırlamırsa, buna tip 1 diabet deyilir. Onda hər yemək vaxtı yeməyin hüceyrəyə daşınması üçün biz insulin vurmağa ehtiyacımız var. Əgər bədən insulin hazırlayır, amma insulinin keyfiyyət dəyişkənliyi var, yəni işini normal yerinə yetirə bilmir, hüceyrəyə şəkəri daşıya bilmirsə, bu tip 2 diabet adlanır. Bu zaman insulinin keyfiyyətini normallaşdırmamız üçün qaydalar yerinə yetirməyimiz lazımdır. Əgər bunlar vaxtında olmazsa, yəni hüceyrə vaxtında qidalanmazsa, dediyim kimi, hüceyrədə dəyişikliklər əmələ gəlir və bu andan şəkərli diabetin ağırlaşmaları ortaya çıxır. Bugün şəkərli diabetin ağırlaşmaları haqqında məlumat vermək istəyirəm. Şəkərli diabetdə ağırlaşmalar niyə ortaya çıxır?
Vaxt aşırı, damar hüceyrəsi ac qaldıqca damar divarında hasar zədə əmələ gəlir. Və bu damar divarının zədəsi geri dönməz prosesdir. İlk olaraq xəstələrin ən çox şikayəti ayaqlarda başlayan şikayətdir. Yəni ilk öncə özünü göstərən şikayət ayaqların şikayətidir. Xəstələr ayaqlarda keyləşmə, xüsusən gecələr ayaqlarda möhkəm ağrılar, yanğı hissi, bəzən soyuma hissi, soyuqluq ya ayaqda qarışqa gəzmə hissindən şikayət edirlər. Bu tip 2 şəkərli diabetli xəstələrin 90%-dən çoxunda bu cür şikayət meydana çıxır. Və şikayətlər içində, ümumiyyətlə ağırlaşmalar içində bizi ən çox narahat edən həyati vacib orqanların orqanlarda əmələ gələn ağırlaşmalardır. Həyati vacib orqanlar əsas əhəmiyyət kəsb edən ürək, böyrək, beyin hasarlarıdır. Deməli, kiçik damarların zədələnməsinə, mikroangiopatiyalardan böyrək zədələnməsini göz önündə tuturuq. Böyrək yəni öz fəaliyyət pozğunluğunu zədələnmənin sonunda göstərir. Yəni uzun müddət qanda şəkər yüksək olub böyrək hüceyrəsi qidalanmazsa, sonda böyrək damarında zədə meydana çıxır və böyrək çatışmazlığına qədər aparıb çıxarda bilir. Təbii ki, erkən diaqnostika burada çox əhəmiyyətlidir. İkinci həyati vacib orqan ürəkdir. Bu orqanları mən nəyə görə birinci olaraq qeyd edirəm? Yəni makroangiopatiyalar olaraq yox, sırf xəstənin anladığı şəkildə, yəni ürək, böyrək şikayəti olaraq qruplaşdırdım. Əslində bunun biri kiçik damar zədələnməsi, biri iri damar zədələnməsidir. Nə böyrək, nə ürək xəstəyə vaxtında şikayət vermir. Yəni, nə ürək şikayətini, nə böyrək şikayətini xəstə şikayət edərək xəstəyə həkimə gəlmirlər. Çünki o damarlardakı zədələnmələr sonda özünü böyük xəstəliklərlə aşkara çıxardır. Məsələn, böyrək çatışmazlığı kimi və ya miokard infarktı kimi. Ona görə xəstələrin mütləq vaxtaşırı ürək-böyrək kontrolünə keçmələri məsləhətdir. Üçüncü vacib orqan gözdür. Göz kiçik damarların zədələnməsi nəticəsində meydana çıxır. Yenə də xəstələrə mütləq məsləhətimiz vaxt aşırı 6 ay 1 il aralarla göz dibi müayinəsi keçmələri önərilir, məsləhət görülür. Göz dibində olan dəyişiklik xəstədə görmə pozğunluğu verməyə də bilər, görmə şikayəti verməyə də bilər. Onu ancaq xüsusi müayinə metodları ilə biz vaxtında erkən diaqnoz qoya bilirik ki, o vaxtında aşkarlanmış xəstəliyi də geri qaytarmaq daha rahat olur. Xəstə xəstəxanaya müraciət elədiyi ilk vaxtda mütləq göz, ürək, böyrək və ayaq müayinəsi aparılmalıdır. Ki, burada laborator analizlər mütləq yerinə yetirilməlidir. Bədənin insulin ifrazı, C-peptid deyilən analiz, 3 aylıq şəkər göstəricisi, glikogemoqlobin, yəni bunlar artıq rutin yoxlamalar sırasındadır. Təbii ki, şəkərli diabet xəstəliyinin ağırlaşmalarının qarşısını almaqda birinci işimiz şəkəri normada saxlamaq olacaqdır. İkinci, siqaret çəkən şəxslərdə siqareti tərk etmək mütləq vacib şərtdir. Ümumiyyətlə, belə bir qayda qəbul olunub. Bir siqaret ya 20 siqaretin verdiyi ağırlaşma eynidir. Yəni, məsələn, pasiyentlər, heç mən siqaret çəkmirəm, az çəkirəm deyib, günə 15 siqaret çəkən var. Bir siqaretin və 20 siqaretin verdiyi ağırlaşma eynidir. Ona görə siqareti tərk etmək ilk vacib şərtdir. İkinci, qan yağlarını normada saxlamaq lazımdır. Xüsusən, pis yağ dediyimiz LDL xolesterol səviyyəsini 100 mg dekalitrdən aşağı saxlamaq çox vacib şərtdir. Yəni, tək şəkərin kontrolü ilə bu ağırlaşmaların önlənməsi alınmır. Qan yağlarını normada tutmaq üçün xəstənin pəhrizi normal qaydaya salınmalıdır. Piylənməsi olan xəstələrdə, ümumiyyətlə artıq çəkisi olan xəstələrdə mütləq bədən kütlə indeksini normaya gətirmək çox vacib şərtdir. Xəstələrə 3-6 ay ərzində hər ay 3 kilogramdan artıq olmamaq şərti ilə mütləq arıqlama proqramları tövsiyə olunur. Yenə də vacib şərt qan təzyiqinin, arterial təzyiqi normada saxlamaqdır. Ümumiyyətlə, dünyada qəbul olunmuş tədqiqatların nəticəsində qəbul olunmuş bir kəskin sərhəd var. 135-80-dən yuxarı arterial təzyiq olmamalıdır. Əgər xəstədə şəkər və yanaşı bir ailədə, nəsildə ürək riski xəstəliyi varsa, ürək xəstəliyi riski varsa, təzyiq mütləq 135-80-dən aşağıda tutulmalıdır. Yəni, insulinin keyfiyyətini yaxşılaşdıran əsas vacib şərt gün ərzində hərəkət eləməkdir. Gün ərzində 30 dəqiqə, yəni minimum 30 dəqiqə hərəkət eləmək şəkərli diabet xəstəliyinin ağırlaşmalarının profilaktikasıdır. Əgər ayağınızda balaca bir yara ya bir deməli zədələnmə varsa, vaxtında həkimə müraciət eləməniz çox vacibdir.
Bəzən xəstələr özü keçər sağalar deyə bu müddəti çox uzadırlar. Və balaca bir yaralar böyük, yəni diabetik ayağa qədər gətirib çıxardan iri yaralara səbəb olur, iri zədələnmələrə. Ona görə də balaca yara olduğu zaman, əgər 2 gün ərzində onun üzərində bir bağlanma deyək, çapıqlaşma yox, bağlanma kimi olmazsa, mütləq endokrinoloqa müraciət etmək lazımdır. Diabet xəstəliyinin tələb elədiyi şərtləri yerinə yetirməklə, həkimlə müntəzəm əlaqə saxlamaqla o ağırlaşmalara gedib çıxmamaq lazımdır. Bunun üçün də yəni, eləyəcəyimiz iş əslində çox çətin bir iş deyil. Vaxtında şəkəri kontrol eləmək, şəkərin tələb elədiyi pəhrizə və hərəkətə riayət eləmək və müntəzəm olaraq ayrı-ayrı orqanların müayinəsi üçün həkimlə əlaqə saxlamaqdır. Əgər bu şəkildə davam edəriksə, həqiqətən də diabeti bir ağır xəstəliyə yox, normal həyat tərzinə çevirə bilərik. Bugünkü mövzumuz tibbin qlobal problemlərindən olan piylənməyə barəsindədir. Piylənmə nədir və nəyə görə qorxu törədir? Piylənmə insanlar qidalanırlar, qidalar nəticəsində kalori əmələ gəlir və enerji ayrılır. Sərf etdiyimiz fiziki hərəkətləri də biz enerji sərf edirik. Məhz bunun arasında balans, yəni tarazlıq bozulduqda piylənmə meydana çıxır. Yəni pil hüceyrələri dəraltı pi qatında toplanaraq artıq bədən çəkisinə və sonra da piylənmənin əmələ gəlməsinə səbəb olur. Ən çox səbəblər arasında alimentar piylənmə birinci yer tutur, yəni artıq qida qəbul edilməsi və xüsusilə də qeyri-düzgün, qeyri-rasional qidalanma nəticəsində yaranan piylənmə. Lakin piylənmənin endokrin səbəbləri də ola bilər. Belə ki, bir sıra endokrin xəstəliklər nəticəsində də piylənmə, artıq bədən çəkisi yarana bilər. Bunları bir-birindən necə fərqləndirə bilərik? Çünki piylənmə artıq bədən çəkisinin toplanması yalnız pi qatını və pi hüceyrələrin hesabına olmaya da bilər. Orqanizmdə artıq maye toplananda da bu özünü artıq bədən çəkisi kimi göstərəcəkdir. Ona görə də mütəxəssislər bunu bir-birindən fərqləndirməyi bilməlidirlər. Belə ki, endokrin pozğunluqlar nəticəsində qalxana bənzər vəzinin xəstəliyində, xüsusilə onun funksiyasının azalmasında, yəni hipotireoz deyilən xəstəlikdə, orqanizmdə artıq mayenin toplanması nəticəsində piylənmə, yəni artıq bədən çəkisi yarana bilər. Burada alimentar faktor bir o qədər də rol oynamır. Çünki hormonal pozğunluq qalxına bənzər vəzin ifraz etdiyi maddələrin çatışmamazlığı nəticəsində yaranan bir problemdir. Və kənardan konservativ müalicə nəticəsində biz bu problemi aradan qaldırdıqda həmən o əlavə bədən çəkisi də aradan götürülmüş olur. Piylənmə nəyə görə qorxu törədir? İlk növbədə piylənməsi olan, xüsusilə visceral piylənmə, yəni qarın tipli, qarın nahiyəsində artıq pi toxmasının toplanması nəticəsində artıq bədən çəkisinin yaranmasına səbəb olan piylənmədə ikinci tip şəkərli diabetin yaranmasına səbəb olur və metabolik sindromun əmələ gəlməsinə səbəb olur. Metabolik sindrom bunlara qorxulu altılıq da deyilirdi. Çünki metabolik sindromda xəstələr şəkərli diabetlə yanaşı yüksək arterial təzyiqdən, qanda yağların, lipidlərin və onların fraksiyasının artmasından, artıq çəkidən piylənmə ilə yanaşı insulin dirəncindən və artıq insulin ifrazından birlikdə müşahidə olunur. Artıq İnsulin ifrazı isə, yəni hiperinsulinemiya nəticəsində, hansı ki birbaşa artıq bədən çəkisi ilə əlaqəsi vardır və onun nəticəsində yaranır, şəkərli diabetin yaranmasına səbəb olur və bu da gələcəkdə insanlarda şəkərli diabetin olması səbəbindən müxtəlif fəsadların yaranmasına gətirib çıxardır. Yəni, öz-özlüyündə bir problem, yəni piylənmə problemi arxasıca bir sıra ağır problemlərin yaranmasına səbəb olur. Piylənməsi olan insanların vacib sistem və orqan pozğunluqları dayaq hərəkət sistemidir. Çünki əsas yük dayaq hərəkət sisteminin üzərinə düşür. Ona görə də belə artıq çəkisi olan insanlarda oynaqlarda osteoartrit, osteoartroz, degenerativ sümük xəstəlikləri daha çox rast gəlinməkdədir.
Ümumiyyətlə, bütün gördüyümüz kimi orqan və sistemlərdə ciddi dəyişikliklər gedir. Belə olan insanlar hətta ciddi şəkildə düzgün olmayan rejim, riayət, pəhriz rejiminə riayət edirlərsə, digər bir tərəfdən onlarda orqan sallanmaları da, böyrəklər tərəfindən, kiçik çanaq kiçik çanaq orqanları tərəfindən sallanmalarla da üzləşə bilirlər. Məhz bütün bu sadaladığımız problemləri nəzərə alaraq qeyd etmək lazımdır ki, bədən artıq çəki və piylənmə məfhumlarını bir-birindən ayırmaq lazımdır və bunları bədən kütlə indeksi ilə hesablayırıq, xüsusi formul üzrə və bədən kütlə indeksi hesablandıqdan sonra piylənmənin dərəcəsi aydınlaşdırıldıqdan sonra və səbəbi, hansı səbəbdən yarandığı aydınlaşdırıldıqdan sonra xəstələrimizdə müəyyən diaqnostik müayinələr aparılır. Təbii ki, laborator və instrumental müayinələr də buraya aiddir. Laborator müayinələrdən lazım gələrsə qanda glukoza, qanda yağlar, onların fraksiyaları, digər biokimyəvi göstəricilər, hormonal pozğunluqlar varsa, hormonların deməli balansını, hormonların səviyyəsini aydınlaşdırmaq üçün tam müayinələr aparılır. Bir neçə söz də müalicə barəsində demək istərdim. Çünki müalicənin düzgün tərzdə bütün xəstələrimizə eyni dərəcədə eyni pəhrizi və yaxud eyni fiziki hərəkətləri tövsiyə etmək qətiyyən düzgün deyildir. Çünki burada problem araşdırılıb endokrin səbəblər meydana çıxarsa, biz konservativ müalicə preparatlarla onları aradan qaldıra bilərik. Lakin biz burada alimentar faktora çox yüksək, çox diqqət yetirməliyik. Belə ki, alimentar problem nəticəsində yaranıbsa və xəstəyə düzgün pəhriz rejimi seçmək üçün onun mütləq yaşı, yanaşı gedən xəstəliklər nəticəsində hər hansı bir fəsadın olub olmamağı, onun özəl vərdişləri, sosial cəmiyyətdə tutduğu yeri, işi, iş sahatı, fiziki hərəkətlərinin nə qədər ağır olması, bütün bunlar nəzərə alınır və hər bir xəstəyə individual pəhriz rejimi tövsiyə olunur. Lazım gələrsə, ikinci dövrlərdə biz mütləq pəhriz rejiminə və fiziki aktiv hərəkətləri tövsiyə edirik, məsləhət görürük. Lazım gələrsə, biz iştahanın azalmasına, çəkinin azalmasına kömək edən dərman vasitələri, hansı ki, orqanizmdən də yağları çıxardır, onların da miqdarının azalmasına gətirib çıxardır. Bu preparatlar qrupunda medikamentoz müalicədə birlikdə məsləhət görə bilərik. Xüsusilə, şəkərli diabet yeni yaranan xəstələrdə, hətta pasiyentlərimiz əgər prediabet fazasındadırsa, yəni şəkərli diabet diaqnozu hələ təsdiq olunmayıb, lakin xəstədə aclıq qan şəkəri və yaxud da test nəticəsində tolerantlığın pozulması glukozaya qarşı aydınlaşıbsa, müəyyən olunubsa, belə pasiyentlərimizə ilkin dövrlərdə fiziki hərəkət və pəhrizlə yanaşı dərman müalicəsi bəzi hallarda tətbiq edə bilərik. Fiziki hərəkətlərə də bir qədər üzərində dayanmaq istəyirdim. Nəyə görə? Çünki bunun da çox böyük əhəmiyyəti vardır. Hansı fiziki hərəkətlərdən, hansı xəstələrimiz, hansı şəkildə istifadə etməlidirlər. Yaxşı olar ki, təbii insanlar daha çox aparılan tədqiqatlar nəticəsində də bu da məlum olmuşdur. Əgər müxtəlif fitness qruplarda, yəni toplum insanlar olan yerlərdə fiziki hərəkətlə məşğul olursa, onlar daha çox nəticə və daha tez nəticə əldə etmiş olurlar. Bu da xüsusi fiziki hərəkətlərlə məşğul olan, idmanla məşğul olan trenerlərin nəzarəti altında keçsə daha doğru olar. Birdən-birə ağır və tez vaxtı uzun müddətli idman növlərindən istifadə etmək olmaz. Ən yaxşı son dövrlərdə sayılan piyada gəzməkdir. Piyada tez-tez addımlamaqdır. Bu, həm çəkinin azalmasına, həm kalorinin yanmasına, həm də orqanizmdə pi hüceyrələrinin, pi qatının azalmasına səbəb olur. Sonda qeyd etmək istərdim ki, artıq çəkisi və piylənməsi olan pasiyentlərimiz modern hospitala müraciət edib tam müayinədən keçə bilərlər. Onların problemlərinin səbəbi araşdırırlar və düzgün müalicə taksikası ilə müalicə oluna bilərlər. Bugün ayrı-ayrı endokrinoloji xəstəliklərin aybaşı siklin pozulmasına səbəb olması haqqında danışılacaqdır. İstənilən endokrin xəstəliyi
bu və ya digər dərəcədə aybaşı siklinin pozulmağına səbəb olur. Deməli, birinci başlayacağıq qalxanvari vəzin xəstəliklərindən. Qalxanvari vəzin funksiyasının artması və yaxud da ki, azalması, yəni hipotiroz olsun, istər hipertiroz olsun, hər iki halda aybaşı siklinin dəyişilməyinə səbəb olacaqlar. Bu, özünü müxtəlif şəkildə göstərə bilər. Ya bir neçə aydan bir aybaşının olmağı, ümumiyyətlə, və yaxud da ki, hər ay aybaşının olmağı sadəcə olaraq miqdarının azalması, gününün qısa olması ilə özünü göstərir. Bunu biz bu cür qalxanvari vəzin, bu cür pozğunluqla yalnız qan təhlilləri nəticəsində diaqnoz qoyuruq. Yəni, əgər qalxanvari vəzin qarmonları tamamilə normadadırsa, sadəcə olaraq qalxanvari vəzin struktur dəyişikliyi varsa, yəni ultrasəs müayinəsi zamanı hər hansı bir dəyişiklik çıxıbsa, bu aybaşı siklinin pozulmasına səbəb olmayacaqdır. Yəni ən əsas bizi funksional dəyişikliyi qalxanvari vəzinin, yəni qan təhlilləri nəticəsində, onun qarmon pozğunluqları nəticəsində aybaşı sikli pozula bilər. İkinci ən önəmli xəstəlik şəkərli diabet nəticəsində aybaşı siklinin pozulmasıdır. Xüsusilə də ikinci tip diabetlərdə. İkinci tip diabetlərdə, yəni İkinci tip diabetlər çox vaxt artıq çəki və yaxud da ki, piylənmə ilə müşahidə olunur. Bu xəstəliklərdə aybaşı sikli pozulur. Aybaşı sikli pozulmağından başqa bu xəstələrdə aşırı tüklənmə müşahidə oluna bilər, dəri yağlığı müşahidə oluna bilər, istəyir saç dərisi, istəyir üz dərisində yağlıq, həmçinin saç dökülməsi, kürək və üz nahiyəsində civzələrin əmələ gəlməsi ilə müşahidə olunur. Bunun əmələ gəlməsinin səbəbləri çoxdur. İlk növbədə bunu insulin dirəncinə bağlı hesab olunur. Yəni, artıq miqdarda ifraz olunan insulin bu piylənmə xəstəliyi olan insanlarda, həmçinin ikinci tip şəkərli diabet insanların çoxunda insulin normadan çox ifraz olunur. İnsulin normadan çox ifraz olunduğu zaman yumurtalığın qabığının qalınlaşmasına səbəb olur. Yumurtalığın qabığının qalınlaşması nəticəsində də daha çox kişi cinsi qarmonları ifraz olunacaq. Kişi cinsi qarmonlarının ifraz olunması həm aybaşı siklinin pozulmağına, həm də sadaladığım şikayətlərin əmələ gəlməsinə səbəb olur. Bildiyimiz kimi, kişi cinsi qarmonları həm yumurtalıqlarda və böyrəüstü vəzlərdə ifraz olunur. Yumurtalıqlarda ifrazın artması, dediyimiz kimi, piylənmə, diabet və yaxud da ki, çox populyar olan bir xəstəlik yumurtalıqların polikistoz xəstəliyi zamanı müşahidə olunur. İstənilən halda hər üç xəstəlikdə kişi cinsi qarmonların, androgenlərin artması və aybaşı siklinin pozulmasında əsas yeri insulin dirənci, yəni insulin miqdarının çox olması ilə əlaqələndiririk. Qeyd elədiyimiz kimi, böyrək üstü vəzin xəstəlikləri də aşırı tüklənməyə səbəb olur. Xüsusilə də böyrək üstü vəzin qabığının hiperplaziyası zamanı və yaxud da ki, onun xoşxəstəli və yaxud da bədxəstəli şişləri zamanı müşahidə olunur. Bu zaman artıq miqdarda, həddindən artıq çox kişi cinsi qarmonları müşahidə olunur. Bu xəstələrdə aybaşı siklinin pozulmasından başqa çox ağır şəkildə üzdə aknələr, cüvzələr müşahidə olunur. Saç dökülür, xüsusilə də kişi tipli saçda tökülmə müşahidə olunur ənsə və təpə nahiyəsində və bu xəstələrdə bundan başqa ümumi quruluş da dəyişir, bədən quruluşu. Yəni, məhz gövdə nahiyəsində piyin toplanması, aşağı və yuxarı ətraflarda isə əzəllərin belə atrofiyalaşması və aşağı və yuxarı ətraflar çox nazik şəkildə olur. Bu xəstələrdə üz yumru şəkildə olur və qızarmış şəkildə olur və körpücü üstü çuxurlar itir. Bu xəstələrdə də aybaşı sikli pozulur. Bunlarda ən çox özünü daşı amenorayalar şəklində də göstərə bilər. Xəstələrdə illərlə aybaşı olmaya bilər. Və aybaşının bu cür olmamağı da əlbəttə ki, sonsuzluğa gətirib çıxardır. Deməli, üçüncü növbəti xəstəliyimiz olacaq hipofiz vəzinin xəstəliklərin zamanı müşahidə olunan aybaşı pozğunluqları. Birinci növbədə prolaktinin miqdarının qalxması nəticəsində prolaktinomalardır. Prolaktinin miqdarı qalxanda, deməli, xəstədə aybaşı pozulması müşahidə olunur. Bundan başqa prolaktinin miqdarı artanda həmçinin aşırı tüklənmə müşahidə olunur. Amma o biri tüklənmələrdən, yəni yumurtalıqların və böyrək üstü vəzin xəstəliklərinə bağlı tüklənmələrdən fərqli olaraq, burada bədəndə kişi tipli tüklər yox, qadın tipli tüklərin özünün miqdarı artır. Hipofiz bədəndə bütün endokrin sistemi idarə edən mərkəzi bir
endokrin vəzsidir. Bunun digər xəstəliklərində istər onun şişi olsun, istər hiperplaziyası olsun və yaxud da ki, çatmamazlığı olsun, aybaşı pozuluğuna səbəb ola bilir. Bir xəstəlik gipofizin bu doğuşdan sonra müşahidə olunan xəstəlikdir. Xüsusilə hər qadında olmur, çox qan itirən qadınlarda müşahidə olunur. Buna Şıxan sindromu deyirlər. Bu xəstələrdə küllü miqdarda doğuş zamanı qan itirən qadınlarda gipofizin nekrozu baş verir. Bunun nəticəsində qadınlarda tamamilə aybaşı siklinin pozulması müşahidə olunur. Aybaşı görmür xəstə və bu xəstələr üçün çox xarakterikdir. Doğuşdan sonraki dövrdə süd verə bilmir qadınlar. Və burada yalnız aybaşının pozulmağı yox, bütün orqanların, bütün endokrin sistemlərdə çatmamazlıq müşahidə olunur. Həm qalxanvari vəzdə, həm böyrək üstü vəzdə, həm yumurtalıqlarda və piylənmə xəstəliyi zamanı aybaşının pozulmağı. Piylənmə zamanı ola bilər şəkər olmasın, bütün endokrin sistemlər normal işləsin. Amma burada yenə insulin miqdarının artması nəticəsində bu cür aybaşı pozulmağı ola bilər. Çünki xüsusilə də ki, abdominal tipli piylənmə, yəni qarında toplanan piylər. Çünki əslində kişi cinsi qarmonlarını əmələ gətirən fermentlər məhz qarında olan pi hüceyrələrində yerləşilir. Və nə qədər çox bu ferment varsa, bir o qədər də çox kişi cinsi qarmonu əmələ gələcəkdir. Hətta bu xəstələr heç bir müalicə qəbul etmədən belə çəki azalan kimi bütün aybaşı sikli də normallaşır və sadalanan şikayətlərində hamısı aradan qalxızılır. Yəni, əgər xəstədə aybaşı sikli pozulubsa, burada ilk növbədə endokrin xəstəliklər araşdırılmalıdır. Yəni, yalnız yumurtalıqlarla bağlı xəstəliklər yox. Qalxanvari vəzdən, gipofizdən, mədəaltı vəzdən tutmuş, ta ki, böyrək üstü vəzə qədər bütün endokrin vəzlərin funksiyası araşdırılmalıdır. Çünki hər bir endokrin sisteminin istənilən bir endokrin vəzdə olan pozğunluq aybaşı siklinin pozulmasına səbəb ola bilər. Düzdür, bu mütləq deyil. Yəni, bəzi xəstəlikdə, bəzi endokrin xəstəliklərdə bu mütləqdir. Amma bəzi xəstəliklərdə var ki, onlar mütləq deyil. Yəni, ona görə xəstələr fikirləşməsin ki, kimdəsə də zob var, o da dərman atır, amma onda aybaşı sikli normaldır, məndə pozulub, deməli, məndə ondan deyil, yox. Yəni, hər bir xəstə individual yanaşılmalıdır və xəstəliyin səbəbi tapılıb, deməli, bu proses aradan götürülməlidir. Bir də ki, 35 yaşından yuxarı qadınlar, mənim uşağım olub, neynirəm, aybaşı olmasa daha yaxşıdır, aybaşı siklinin pozulmağına görə müraciət eləmirlər. Bu da düzgün fikir deyil, çünki mütləq onun səbəbi araşdırılmalıdır ki, hətta 35 yaşından yuxarıdır, çünki bu yaşda aybaşının pozulmağı normal bir şey deyil. Mütləq araşdırılmalıdır ki, aybaşı sikli niyə pozulub. İlk növbədə çox önəmlidir endokrin pozğunluqlar, qarmonal pozğunluqlar zamanı qanda qarmonların yoxlanılması, istəyir cinsi qarmonların yoxlanılması, qalxanvari vəzin qarmonlarının yoxlanılması, gipofiz və yaxud da böyrək üstü vəzin qarmonların yoxlanılması. Bizim klinikada bunlar hamısı çox düzgün həssaslıqla yoxlanılır. Çünki qarmonlar daha həssas analizlər hesab olunur. Və bir də çox önəmli, bəzi qarmonları aybaşının konkret günlərində mütləq verilməlidir. Bunu da yəni həkimin nəzarəti olmadan istənilən vaxt pasiyent yaxınlaşıb mən bu qarmonlarımı yoxlamaq istəyirəm etməməlidir. Aybaşı siklinin konkret günlərində bəzi qarmonlar vardır ki, xüsusilə gipofizin qarmonları, prolaktin qarmonları, onlar böyrək üstü vəzin qarmonları, onlar konkret saatlarda yoxlanılmalıdır. Xəstə saat neçədə yuxudan durması belə önəmlidir. Yəni, bunlar hamısı mütləq həkim onları məlumatlandırılmalıdır, ondan sonra analizlər yoxlanılmalıdır. Əgər birinci qan təhlilləri ilə qarmonlar yoxladıldıqdan sonra instrumental müayinələrə keçirik. Yəni, ilk növbədə yumurtalıqların ultrasəs müayinəsini mütləq aparırıq. Əgər burada piylənmə fonunda polikistozdursa, onu biz artıq çox rahat ultrasəs müayinəsi zamanı yumurtalıqlarda aşkar eləmiş oluruq və yaxud da ki, qalxanvari vəzin patologiyalarını aşkar eləmiş oluruq. Böyrək üstü vəzin patologiyalarında UZI bir o qədər informativ deyil, ən çox kompüter tomografiya müayinəsi aparır. Həmçinin gipofiz xəstəliklərində də kompüter tomografiya müayinəsini klinikamızda həyata keçiririk.
Əsas xəstəliyin diaqnozunun qoyulmasıdır. Diaqnoz qoyulandan sonra hər bir xəstəliyə konkret olaraq yanaşılır. Əgər bir, məsələn, qalxanvari bəzin patologiyasıdır, qalxanvari bəzin çatmamazlığıdırsa, mütləq qalxanvari bəzi qarmonu xəstəyə verilir əvəzici terapiya şəklində. Və yaxud da qalxanvari bəzin qarmonu həddindən artıq ifraz olunursa, normadan yüksək, bu el arasında zəhərli zob deyilir. Mütləq o zəhəri aradan qalxızmaq üçün dərmanlar tətbiq olunur xəstəyə. Müalicədən sonra cərrahi müalicənin seçilib-seçilməməsinə artıq həkim qərar verir. Həmçinin gipofisin xəstəlikləri nəticəsində, yəni onun istər adenomaları olsun, hiperplaziyası olsun, prolaktinin miqdarına aşağı salan konkret dərmanlar vardır və yaxud da qeyd elədiyim kimi gipofisin çatmamazlığı nəticəsində. Gipofis bədəndə hər bir endokrin vəzini idarə edən odur. Əgər onun çatmamazlığı varsa, o bir endokrin vəzlər işləməyəcəkdir. Bu cür xəstələr ömrünün axırına qədər qalxanvari vəzin, böyrək üstü vəzinin, həmçinin qadın cinsi qarmonlarının ömür qəbul eləməlidirlər. Mütləq həkimin nəzarəti altında. Sonra böyrək üstü vəzin xəstəliklərində, böyrək üstü vəzin hiperplaziyası nəticəsində və yaxud da ki, adenoması nəticəsində diaqnoz qoyulur və müalicəyə başlanılır. Burada da müalicə yenə həkimdən asılı olaraq konservativ müalicə də ola bilər. Əgər adenomaları ölçüsündən asılı olaraq, əgər 5-6 sm-dən böyükdürlərsə, yəni aktiv və aktivdirlərsə, əgər aktiv deyillərsə, 5-6 sm-dən böyükdürlərsə, bunlarda bir mənalı olaraq cərrahi müdaxilə aparılmalıdır. Əgər aktiv adenomalardırsa, ölçüsünün aslı olmayaraq ölçüsünə mütləq bunlarda cərrahi müalicə aparılmalıdır. Lakin bəzən hiperplaziyalar zamanı cərrahi müalicəyə yox, məhz konservativ müalicəyə ehtiyac olur. Və insulin dirəncinə bağlı olan, yəni piyilənmə, şəkərli diabet, polikistoz xəstəliklərində müşahidə olunan aybaşı siklinin pozulmasında da ilk növbədə birinci duracaqdır pəhriz. Yəni pəhrizsiz başqa dərman maddələrinin verilməsi boş şey saymaq olar və insulin dirəncini aradan qalxısan dərmanlar xəstəyə tətbiq olunur. Bundan sonra diaqnoz qoyulub, düzgün müayinə aparılıb. Müalicə elədikdən sonra, problemi aradan qalxısdıqdan sonra xəstədə normal aybaşı tikli başlayır və əgər gürsotizm əlamətləri, yəni aşırı tökülənmə, saç tökülməsi, dəri yağlığı, cüvzələr varsa bunlar da aradan qalxısılır. Yəni xəstələr bilməlidir, adi aybaşı pozğunluğu yox. O sadaladığım gürsotizm əlamətləri varsa, birinci kosmetoloqa və yaxud da ki, birinci lazer epilyasiyası və yaxud da fotoepilyasiya eləməyə qaçmamalıdırlar. Mütləq səbəb dibindən araşdırılmalıdır. Onun səbəbi kökündən araşdırılıb, aradan qalxısdıqdan sonra bir neçə müalicə olunduqdan sonra lazer və yaxud da fotoepilyasiya başvurmaq olar. Yəni ona başvurmasa da nəticəni almış olacaq. Əgər proses kökündən həll olmayıbsa, heç bir lazer və fotoepilyasiyanın köməyi olmayacaqdır. Hörmətli tamaşaçılar, verilişimizin bu anında bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, siz Sağlıq Olsun proqramına Modern Hospitalın baş sponsoru ilə baxırsınız. Modern Hospital həftənin 7 günü 24 saat sizin xidmətinizdədir. Ümumi cərrahiyyə, endokrin cərrahiyyə, gastroendoskopiya, artroskopik cərrahiyyə, uroloji əməliyyatlar, qulaq, burun, boğaz cərrahiyyəsi, flebologiya, neurocərrahiyyə, plastik, estetik və rekonstruktiv cərrahiyyə, reanimasiya və anesteziologiya xidməti. Təbabətin modern ünvanı Modern Hospital. Eləcə də verilişimizin digər sponsoru Bello yuyucu vasitələridir. Bello yuyucu vasitələri sizin şəxsi gigiyenanıza 100% əmanət verir. Bello yuyucu vasitələri qabaqcıl Avropa texnologiyaları təchiz olunmuş müəssisələrdə hazırlanır. Bello məhsulları sizin evinizin hər bir köşəsindədir. Ləkələrlə mübarizədə sizin və paltaryuyan maşınınızın ən yaxın köməkçisi Bello vücud tozları çamaşırlarınıza təmizlik, təravət və gözəllik bəxşəcək. Bello, təravəti hiss edin. Hörmətli tamaşaçılar, verilişimizin bu bölümündə çəkiliş qrupumuz Ankara Medical Center-dən süjet hazırlayıb. Çox maraqlı mövzu var. Ekranlara yaxın əyləşin. Здравствуйте, уважаемые телезрители. Я Мусаев Мирза Мустафаоглу, окончил медицинский институт имени Нормана Нариманова. После окончания медицинского института работал по направлению в Тверской области. Затем я поступил в первый медицинский институт имени Сеченова в аспирантуру, где я учился и защитил кандидатскую диссертацию по теме
варикозные болезни нижней конечности. Лечение варикозных язв нижней конечности при помощи лазера. В данное время я работаю в Москве, клинике номер один, где я занимаюсь тоже проблемами варикозной болезни нижней конечности. И одновременно я занимаюсь докторской диссертацией по теме эндовазальная облитерация варикозных вен при варикозной болезни нижней конечности. Варикозные болезни нижней конечности – это большая проблема. Даже по статистике где-то 12-13% встречается у школьников. Поэтому всегда это являлось проблемой лечения варикозной болезни. Мы знаем, что варикозные болезни лечение оперативным путем раньше проводили флебоктомии, и сейчас тоже, конечно, в многих клиниках это продолжаются такие операции. Тем не менее, всегда ученые поинтересовались, как можно лечить без удаления варикозной вены, каким методом все-таки хорошо действует при лечении без хирургической. Поэтому раньше начали, где-то лет 10-12 назад, лазерные облитерации делать подкожные вены. Лазер по сравнению с радиочастотной облитерацией более агрессивный метод лазерного лечения. Поэтому сейчас в некоторых клиниках Москвы начали уже эндовазальную облитерацию подкожных вен при помощи аппарата ВНУС. Эта операция называется ВНУС Клозер. Я решил приехать в свою родину, конечно, в Азербайджан, поскольку оказать такую высококвалифицированную помощь своим согражданам, я считаю своим долгом. Мы сегодня уже, можно сказать, минут 15 назад закончили первые операции. Пациентка у нас была пожилая женщина, у нее недостаточно клапанов подкожных вен и большие варикозные вены нижней конечности. Там симптоматика такова, просто как раз наша методика при такой осложненной форме очень хорошо влияет и не оставляет никакого дефекта. У больной была артериальная гипертензия и плюс сахарный диабет. Операция, я считаю, что прошла на высоком уровне. Больная во время операции ничего не почувствовала, никаких жалоб не было. И очень успешно, красиво все это сделали, и хороший косметический эффект получился. Больная в течение еще недели будет носить эластический чулок. Через 3 дня мы делаем повторные УЗИ, проверяем операцию, результат операции. Еще через 4 дня одно исследование. Потом пациентка практически она здорова. Даже с завтрашнего дня она может выполнять любую работу, которую она выполняла до операции. Преимущество радиочастотной облитерации по сравнению с другими операциями. Если делать флебектомию, больная после операции должна носить эластические чулки в течение 1,5 месяца и возвращаться к обычной жизни, то есть она может выполнять свои профессиональные работы через 1,5 месяца. И после лазерной операции тоже пациент носит эластические чулки в течение 1,5 месяца. И после нашей операции максимум 10 дней. Из-за того, что еще мы мелкие
сосуды и перфорантные вены облитерируем при помощи склерозанта. А так, преимущество нашей операции, мы эту операцию делаем под местной анестезией, никакой общий наркоз не нужен. Спинальная анестезия тоже здесь мы не применяем, поскольку больная после операции на своих ногах возвращается домой. Я здесь сегодня сделал операцию с моей коллегой из клиники номер один. Фамилия доктора Гирсиашвили Олег Гивьевич. Сейчас он тоже подробно расскажет вам о нашей совместной работе. Приветствую вас, уважаемые бакинцы. Рад находиться в Азербайджане, в городе Баку, в кругу своих друзей в медицинском центре Ankara Medical. И иметь возможность приветствовать и чувствовать себя полезным для вас. Меня зовут Алико Георгиевич, сосудистый хирург-флеболог. Занимаюсь этой проблематикой достаточно давно. На данный момент нахожусь по приглашению своих друзей в данной клинике с целью проведения показательных операций по флебологии. Значит, в двух словах о той болезни, лечением которого мы занимаемся. Варикозная болезнь – это достаточно актуальная проблема на сегодняшний день, с учетом того, что страдает достаточно большое число населения. В статистике могу привести такую общие цифры. В Российской Федерации около 30 миллионов человек этим страдает, в основном женщины. Касательно лечения. Это варикозная болезнь, это хирургическая патология. Можно проводить превенцию с помощью всяких методик, но когда стоит вопрос о излечении, всегда приходится рассчитывать на хирургические технологии. На сегодняшний день, с учетом того, что флебология достаточно хорошо и быстро развивается, мы имеем возможность лечить эту патологию некоторыми преимуществами по сравнению с основными хирургическими методиками. То есть современные малоинвазивные, малотравматичные технологии имеют определенные плюсы. Конкретно это выражается в том, что не обязательно проводить анестезию, это можно делать без разрезов. Время операции занимает достаточно мало времени, и пациент возвращается обычному образу жизни достаточно быстро и не вспоминает о том, что была выполнена операция. В последующем достаточно контрольные осмотры 2-3 раза, и на этом все заканчивается. Ну и, соответственно, надо поносить лечебный трикотаж некоторое время после операции. Пару слов для пациентов, которые еще не успели увидеть у себя это заболевание. Достаточно быть немножко внимательным, следить за своим здоровьем и появлением первых симптомов данной патологии. То есть, если вы ощущаете чувство тяжести, чувство усталости к концу дня, которые нарастают, скорее всего, у вас первые признаки варикозной болезни. С целью превенции, чтобы не было развития заболевания дальше, я вам рекомендую пользоваться лечебным трикотажем при физических нагрузках, вести более активный образ жизни. Спорт, бассейн, водные процедуры, просто ходьба и гуляние к концу дня. Это вас избавит от многих проблем. Но с учетом того, что эта патология развивается, и независимо от того, мы прибегаем или нет, вы всего лишь сможете задержать это заболевание. Если вы замечаете, что у вас вылезают, скажем так, вены, как принято говорить в народе, если вы замечаете, что кожные покровы меняются, появляются покраснение, какой-то воспалительный эффект. В таком случае незамедлительно, наверное, стоит обратиться к доктору, чтобы подтвердить или хотя бы исключить эту патологию. Мы
будем стараться приезжать почаще в этом прекрасном городе. И будем рад вас видеть в этой клинике, хотя бы для консультативной работы. Verilişin sponsorları Modern Hospital və Bello yuyucu vasitələri. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun bugünkü buraxılışı da bu cür sona çatdı. Düşünürəm ki, bugün də biz sizi kifayət qədər maraqlı mövzularla məlumatlandırmağa çalışdıq. Lakin buna nə dərəcədə nail olduqsa, bunu qoy bizə izləyən tamaşaçılarımız qiymətini versin. Sağ olun, sağlıqla qalın, sağlamlığınıza fikir verin. İnşallah gələn həftə görüşənə dək.